Meliorasiya su təsərrüfatı açıq səhmdar cəmiyyətinin hidrogeoloji meliorativ xidmət idarəsi tərəfindən Araz çayının yeni qolu üzərində 53 min hektar əkin üçün istifadəyə qaytarılan torpaqlarda meliorativ tədbirlərin yaxşılaşdırılması üzrə işlər görülür. Hazırda həmin sahələrdə 17.300 hektarda suvarma suyu ilə bərabər kollektor drenaj şəbəkəsi də qurulub. İndi isə ərazidə hidrogeoloji vəziyyəti nəzarətdə saxlamaq üçün həmin kollektor drenaj mövcud olan ərazilərdə rejim müşahidəsi şəbəkəsi yaradılır. Bu sahələrin 4.350 hektarı imişli, 5.000 hektarı Sabirabad ərazisində, 8.500 hektarı isə Bilasuvar rayonu ərazisində yerləşir. Layihə üzrə Sabirabad rayonu ərazisində rejim müşahidə şəbəkəsinin qurulmasına start verilib. Hazırda rejim müşahidə quyularının qazılmasına hazırlıq işləri aparılır. Layihəyə əsasən Sabirabad rayonu üzrə 50 quyu qazılması planlaşdırılır. İki istiqamətdə, biri yeraltı qurum sularının axım istiqamətində, biri isə ona perpendikulyar, yəni bərabər təzyiqlər xətti istiqamətində 5000 hektarı əhadə edəcək kəsiliş qurulur. Bu kəsilişin nəticəsində layların yatım ardıcıllığı, sulu layın qalınlığı, sulu layı təşkil edən suxurların qranulometrik tərkibi müəyyənləşdirilir. Araz çayının yeni qolu üzrə İmişli rayonunda əkin üçün istifadəyə verilən suvarılan torpaqlarda isə artıq müşahidə şəbəkəsinin yaradılması üçün ilkin işlər başa çatıb. Layihə əsasən İmişli rayonunda əkin üçün yeni istifadəyə verilən torpaqlarda 40 quyunun qazılması nəzərdə tutulub. Ümumilikdə isə 17.300 hektarda 170 quyu qazılması planlaşdırılır. Hazırda 17.800 hektarda kollektor drenaj sistemi qurulub və bunların 4.350 hektarı İmişli rayonu ərazisində, 5.000 hektarı Sabirabad rayonu ərazisində, 8.500 isə Biləsuvar rayonunun ərazisində. Qeyd edək ki, Hidrogeoloji Meliorativ Xidmət İdarəsi suvarılan torpaqların hidrogeoloji meliorativ vəziyyəti, onlarda baş verən dəyişikliklərin səbəblərini araşdırmaq, suvarılan ərazidə hidrogeoloji meliorativ xidməti təşkil etmək və meliorasiyanın inkişafı ilə bağlı işləri yerinə yetirir.